Salam hörmətli tamaşaçılar, xoş gördük sizi gəzək görək verilişində. Yəni, belə deyim də, gəzək görək Elmanla, özümlə. Bu dəfəki səyahətimiz Azərbaycanımızın dilbər güşələrinə olacaq. Yəni, təbii ki, dörd bir tərəfimiz dilbərdir, dilbər güşələrdən ibarətdir. Amma bu dəfəki səyahətimiz Azərbaycanın şimal-qərb istiqamətindədir. Belə deyək, bu sürpriz olaraq qalsın, kanalları dəyişmirsiniz. Yaxın vaxt ərzində biləcəksiniz ki, biz Azərbaycanın hansı bölgəsinə gedirik? Getdik. Hörmət tamaşaçılar, artıq gördünüz ki, biz Azərbaycanımızın dilbər güşəsi olan Balakən rayondayıq. Bəli, Balakən rayonunun Katex kəndinə gəlmişik. Deməli, məsrəfi deyim sizə, Bakıdan Balakənə taksilər adamın birini 20 manata gətirir. Mən də 20 manat verdim və onu da qeyd edeyim ki, Katex kəndi Balakənə çatmamış, Balakən rayonuna çatmamış yolun üzərindədir. Elə Katex kəndinin içindən keçib gedirsiniz Balakənə. Gedirəm Katexi gəzməyə, onu da qeyd edeyim ki, biraz üzr istəyirəm siz tamaşaçılarımızdan. Mənə təraş lazımdır. Görüm, indi kəndin içində ola bilsin bir qəşəng bərbər tapıb, özümü də təraş elətdirdim. Onu da məsrəfə əlavə eləyəcəm. Hörmət tamaşaçılar, Katex kəndinin ərazisində gəzirəm. Deməli, kənd sakinlərindən o kadr arxasında soruşa-soruşa mədilər ki, bəs get, kənddə bərbərxana var. Mən, bax, belə tam olaraq kişi salon. Bir dənə oranı göstərdim. Salam mələkim, qardaş. Nətərsən, qardaş? Vəziyyət sat necə? Özü təqdim elə. Nəsrəddin. Nəsrəddin, bərbərsən də? Bəli. Mən sözünüzü hörmət tamaşaçılar, belə deyim, çox bərbərdən elə Nəsrəddinin üstü başından görürəm ki, çox səliqəli bərbərdir. Keçəldir bu sənətlə məşğul? 22. 22 il. Bir igidin ömrüdür. Belə deyim, mən belə deyim, öz təlaş olmamı rahatlıqla Nəsrəddinə həvalə edə bilərəm. Nəsrəddin, mənim üz gözümü təlaş edə bilərsən. Təşəkkür. Bizə neçə təlaş edirik? 2 man. Onda bir də üzümü qəşək, təraş elə. Ay, sağ ol. Nəsrəddin usta, nə qədər elədi bizim hesabımız? Yox, yox, yox. Belə deyim, məsrəfə 2 manat da əlavə edir. Gəzək görək Elmanla verilişi Katex kəndinin ərazisindədir. Balakən rayonunda yerləşir bu kənd. Kənddə mənim diqqətimi çəkən, mən düzü bu ağacın yanına bir, belə deyim, bir dəfə ötüb keçmişəm. Amma məcburam bunu siz tamaşaçılara göstərim. Birdən əgər sizin də yolunuz bu ərazidən keçərsə, bax bu ağacı görürsünüz. Bu ağacın üstündə lövhə vurulub, bu dağdağan ağacıdır və 1100 yaşı var. Yəni, bir era, bir əsr bu ağacın yaşı var, yəni az yaş deyil. Əgər bu ağacı doğrudan da görmək və bunun yanında belə deyim də selfie yazmaq istəyir. Qoy görsünlər ki, mən 1100 yaşı olan ağacın yanında nə eləmişəm? Selfie. Gedək, gəzək, gedək görək kənddə daha nələr var. Ümumiyyətlə, bu kəndə gəlib bir gün qalıb istirahat eləmək, nə qədər məsrəfə başa gəldiyini özünüz, öz gözlərinizlə şahid olacaqsınız. Gəzək görək verilişini izləyin. Hörmət tamaşaçılar, Katex kəndinin ərazisində gəzirəm. Mən diqqətimi mənim sol tərəfimdə, kadrın isə sağ tərəfimdə bir bina çəkdi. Bu nə binadır? Xoş gəlmişsiniz yazılıb. Elə bilərsiniz məktəbdir, ya nə bilim, kənddə kənd orta məktəbidir və yaxud da elə bilərsiniz hansısa İAŞ obyektidir. Xeyr. Bu... Gəl bura, gedək, Pərmin, sənlə bir yerdə gedək, qoy elə tamaşaçılarımız da görsünlər ki, bura nədir? Mənim diqqətimi cəlb eləyən nədir? Yazılıb Azərbaycan Respublikası
Tətək kənd, bir saylı körpələr evi uşaq baxçası. Gəl bir dəkəri girək görək, baxçanın içi necədir? Hörmətli tamaşaçılar, baxçanın üst görünüşü nə qədər möhtəşəmsə, elə içərisi də o cür möhtəşəmdir. Bir məlumə yaxınlaşıq. Salam məlumə. Əleyküm salam, xoş gəlirsiniz. Həmişə siz gələsiniz. Adınız nədir? Adım Sona, soyadım Rəşidova. Sona məlumə. Bax, bu uşaq baxçası doğrudan da mən region televiziyasındanam, gəzək görək Elmanla verilişi. Elə, bax, belə deyim də, Katexdə kəndin içində keçirdim. Bu bina mənim diqqətimi cəlb elədi. Dedim ki, edim girim içəri bir baxım görüm burada uşaqlar, buranın vəziyyəti nətərdir. Doğrudan da belə deyim də, gözləmədiyim bir halla şahid oldum. Sona məlumə, onlar biz baxaq uşaqlara görə. Təbii, mənim üçün çox maraqlıdır. Bax, kənddə uşaqlar baxçada nə cür istirahat edirlər. Hörmət tamaşaçılar, bax, bu Katex kəndində olan baxçadır. Baxın, hər bir dolab bir uşağındır və onun üstündə öz şəkili var. Onlar rahatlıqla gəlib özlərini tapa bilirlər, öz dolablarını tapa bilirlər. Çox gözəl. Deməli, uşaqların istirahəti üçün burada hər cürə şərait var. Pərvin, bir dənə zəhmət olmasa gəl bura. Uşaqlar yatıb, oradan uşağa var. Burada elə sakit uzanıb baxır. Deməli, hamı yatıb cırtdan oya. Məlumə, bir daha sizə təşəkkür edirəm. Biz də gedək, belə deyim də, kəndin digər gəzməli, görməli yerlərini gəzək. Sağ olun. Yaxşı yol, gülə gülə. Hörmətli tamaşaçılar, kənd ərazisində gəzirəm. Hava, belə deyim də, isti olmağına istidir, amma yəni elə də güclü isti yoxdur. Biraz yorulmuşuq Pərvinlə. Burada çayxana var, deyə oturaq bir stəkəndə çay içək. Pərvin məndən qabaq göstərir. Yəni, burada, belə deyim də, birdən yolumuz buraxıyor. Burada nisə çay yoxdur. Nə var? Nağdı. Nağdı olsun, bir soğan olsun söhbəti. Biz də oturaq, belə deyək, nağdı, tula bir stəkən çay içək. Çay var, qardaş. Bir də bizə çay gətirdən. Çayımız da gələcək, Fərdin. Sən doktorarsan, bir istəyirəm, çay içək tərpənə. Həmişə bəzəydi süfrəyə, süfrəmizə çay gəlsin çay. İç istin üfləyə, üfləyə, süfrəmizə çay gəlsin çay. Belə deyim də, bir əvvəlcədən çay nə qədər eləyir? 1 manat. Bir manat da gəlirsən ümumi əl məsrəfin üstünə. Çay içib tərpəndir. Çay da içdik. Gedək kəndi gəzməyə. Gedək görək kənddə daha nələr var, daha maraqlı nələr var. Hörmət tamaşaçılar, əgər siz Bakıdan Balakənə doğru gedəndə yolun sağ tərəfində bax, belə divarlar görəcəksiniz. Yarı uçuq vəziyyətdə. Bu divarlar nədir? Bu divarlar qala divarıdır. Bunlar haradasa 3-cü, 4-cü əsrə təsadüf eləyir. Harada əgər, bax, belə hasara alınmış yer görsəniz, bilin ki, həmin o qala divarlarının qalıqlarıdır. Onlar dövlət tərəfindən qorunur. Bax, burada da yazılıb. Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi Balakən rayonu Mədəniyyət və Turizm Şöbəsi. Yerli əhəmiyyətli memarlıq abidəsi qala divarları 3-cü, 5-ci əsrlərə. Mən 3-cü, 4-cü əsrlə demişdim. Üzr istəyirəm. Abidə dövlət tərəfindən qorunur. Deməli, haradasa bir az da olsa bilirəm. Deməli, mən Katex kəndinin ərazisində gəzirəm. Doğrudan da deyir o, ataların bir sözü var, çox gəzən, çox bilər, çox yaşayan yox. Baxıram, göydən tap batarabdır ki, qozdur ki, düşür. Baxın. Salam, Bibican. Salam, ələküm. Necəsiniz? Gəlin bir tanış olaq sizlə. Adınız nədir, Bibi? Əzizə. Əzizə, Bibi. Bax, bu sizin həyətdir bu. Bəli. Belə görəm, diqqətlə baxırsa o qoz. Bax, bu ağaçda bir ərzində neçə kilo qoz götürə bilirsin? Mən 50 kilo. 50 kilo. Yaxşıdır, abi. Üstəyir ki? Yox, yox, yaxşıdır. Mən yağış yağan görmüşdüm, dolu yağan görmüşdüm. Ay, göydən qoz yağışını görməmişdim, bunu da gördüm. Yaxşı, Bibican, bəlkə çıxım kömək eləyim sizin o, Samir. Yə,
Yox, Samir öz öhdəsindən gələcəkdir. Bir dəfə də olsun, and içim. Çıx, xətinə dəymə. Sizin ağaca çıxıram. Gətir. Yox, onu ver, ondan bir yerdə çıxacaq. Sami! Bir az yavaş elə, mən də gələm ora. Xeyirdir. Hörmət tamaşaçılar, çıxmaq asandır, düşmək çətin. Samir ağacı ver mənə. Nəsə düşdü? Nəsə düşdü Samir? Gəl bura görmə, yanıma gəl. Mən hörmət tamaşaçılar, Samirə deyirəm ki, Samir nəsə düşdü, deyir, hə, düşdü, deyirəm, nədir yarpağı? Region televiziyasının gəzək görək verilişin aparcısı ağaçda müsahibə götürür. Samir, neçə əldir bu qoz çırpma işi ilə məşğulsan? Özüm qananla. Özüm qananla. Yəni, sən bunu necə çırpırsan? Mən səhərdən çırpmamıza yarpağı düşürəm. Mən çıxmışam, sizə qalın ki, yarpaq çatıb. Çırpmışam, sizə yarpaqlığa qalıb. O adam adama deyir, çörək ağacın. Bax, bu mənim əlimdəki ağac doğrudan da Samirin çörək ağacıdır. Bu isə mikrofon, mənim çörək ağacımdır. Ala çörək ağacımı. Qardaş, mən getdim. Bizan, sağ olun, işviz irəli, yorulmuyasınız. Deməli, kəndin ərazisi ilə gəzirəm, Katex kəndin ərazisidir. Bax, bu gördüyünüz körpü təzə təmir olunur. Burada bir nəfər axsaqqal körpünün yanında işləyir. Salam mələkim, necəsiz? Mən buradan sizdən necə müsahibə götürüm? Allaha da xoş geçsin, bəndiyə də. Salam mələkim. Deyəm, belə gəlin, birdən belə... Elə belə durub götürəcəm ev müsahibəni. Necəsiz? Sağ olun, Allah'a şükür. Adınız nədir? Kamildir adım. Kamil ustasın da ya? Bəli, bəli. İçəldim sənətlə məşğul. Bəlkə o 7-8 il, 9 il ola bilər. 9 il. 9 il, az il deyil. Qəşəyə aman belə deyim də, sıvaq vurur. Əhlədir. Bax, bu... Sağ ol, usta. Belə deyim ki, hörmət tamaşaçılar, mən bir dəfədir ki, bu vəziyyətdə bir müsahibə götürürəm. Bax, bu da sizin bəxtinizə. Belə deyim də. Gedək... Gedək gəzək. Gəzək ki, görək. Biz görək ki, bax, siz tamaşaçılara da göstərə bilək. Sağ olun, usta. Katex kəndinin ərazisindəyəm. Doğrudan da burada turizm obyektləri, belə deyim də, tarixi abidələr çoxdur Katex kəndinin ərazisində. Katex kəndinin ərazisində bir neçə, bax, belə qala divarlar var, qalalar var. Bu qalanın özü, belə deyim də, bu haqda bir bağlaca olsun məlumatım var. Haradasa 17-ci əsrə təsadüf edir bu qala. Buna dörd bucaqlı qala deyirlər. Ha, burada da yazılır, proferekdə də yazılır, dörd bucaqlı qala. Bax, bu həmin o dörd bucaqlı qalanın içərisidir. Burada mənim ən diqqətimi çəkən bu ağaçdır, düzdür, ağac özü cavandır, amma çox maraqlı yerdən çıxıb, baxın, belə deyim, yağış ya bu kənddə gəzərkən əgər birdən yağışa düşsəniz, gəlib rahatlıqla bu qalanın içində oturub yağışdan qoruna bilərsiniz. Bunu sıfır məsrəflə, belə deyim, gəlib rahatlıqla bu abidələri gəzib görüb, burada maraqlı şəkillər çəkdirə bilərsiniz. Bizə isə qalır bunları sizə göstərmək, sizə isə qalır gəlib bunları görmək. Bilirsiniz, hörmət tamaşaçılar, hansı andır? O andır ki, bu anın adı gəlib çatanda, bu vaxt gəlib çatanda operatorların belə deyində rəngi rüfu düzəlir. Deməli, bax, bu gəzirik, göstəririk, enerji sərf eləyirik və bu sərf elədiyimiz enerjini bərpa eləmək istəyirik. Verilişimizə mütəmadi baxan tamaşaçılarımız artıq bilirlər söhbət nədən gedir. Bəli, bu bizim, belə deyim də, o özümüzə qulluq vaxtıdır. Və baxıram ki, burada bir qəşək bu mənzərəli bir yerdə yer var. Hələ ofisiant da gəlir. Qardaş, gəl. Adın nədir sən? Adım Namikdir. Namik, nə tərsən qardaş? Yaxşıyam, sağ olun, çox sağ olun. Səl dişdirsən, babı sənə? Mən öcə bir 15 il olam. Əvvəlli başda əşəyə bilirsən.
Yaxşı, onda qiymətlərdən sənin ümumiyyətlə xəbərin var. Hə, hamısını biləm. Qab elə eləyək. İndi biz sifariş eləyəcək 2 dana bastırması, 2 lülə, 2 tikə. Neçə başa gələcək? Bax, bu gördüyümüz soyuq süfrə ilə bir yerdə. 4 manatdır, salat. Sivəcə salat 1 manatdır, qalanları hamısı 50 qəpikdəndir. 30 manat. Deməli? 15 manat bir nəfərin yeməyini əlavə elə məsrəfin üstünə. Bax, səhər yeməyi. Elə bil ki, pendirdir, yağdır, baldır, qaymaqdır, nehrə yağıdır. Ya yumurta, istəsə soyutma da olar, istəsə qılacaq da eləmək olar. Neçə başa gəlir? Haradasa 12-13 manat. Sayın zat hər şeydə. 12 manat? 12 manat. Yəni 13 manatı bölə bilməyəz, 50 qəpik. 12 manatdır, haradasa 12 manat. 12 manat, 6 manat da bu. 15, bu da 6. Elə deyil, 21. Bəs axşam yeməyinə bir dənə kənd çorbasından elə qəşəng saz içi, yox saz içi. Bu soyuq süfrədə olmaq şərti. Soyuq süfrə olmaq şərtindən haradasa 25 manat. 25 manat. 25 yarıya böləndə eləyir 12 manat 50 qəpik. 33 manat 50 qəpiyə səhər, günorta, axşam yeməyini gəlib bax bu restoranda oturub yiyə bilərsiniz. Deməli, Kətex kəndinə gəlirsiniz. 20 manat yol, 20 manat yol haqqı, bilirsiniz 23 manat hələ ki bizim məsrəfimiz çıxıb, 33 manat 50 qəpik də bu, bu elədir 56 manat 50 qəpik. Hə, yekə olmasan, qoy yiyim qutarım, bunu bir bədənimə otursun ki, sonra çəkəsən də elə yallah bir knopqan basır. Qardaş, mən sənə nə qədər verəcəkdim bu hesabı? 33 manat. Verilişdə ən xoşuma gələn yeri də bu. Sən də sağ ol. Kətex kəndinə gəlib, bax burada bir axsaqqal var, Arif dayı. Mən o Arif dayını tanıyıram. Görmüşəm, bilirəm və onun kim olduğunu indi siz də görəcəksiniz. Xoşçunuzə gələk. Necəsiz? Sağ ol. Bax, biz bu Kətex kəndində gəzirdik. Mən dedim ki, Arif dayının eksponatlarını göstərməsən, bu gəzib görmək olmaz. Düzgün edib gəlmişsiniz, buyurun. Gedək onda. Hörmətli tamaşaçılar, bax, burada gördüyünüz bu əşyalar hamısı tarixi eksponatlardır da səfinəm. Bəli, bəli, bu uşaqlıqdan mən hobbimdir. Deməli, hörmətli tamaşaçılar, mənim diqqətimi çəkir nə? Bu, akifon. Bəli, saçıqondur. Üçdir. Üçdir, bəli, bu saat məsələ. Onu mən özüm olar Arifdən, mən onu özüm istəyirəm bunu. Bunu belə fırlatmalıyam. Aha, dayandı. Bu, bülbülün elək yazısıdır. Aha. Qram plastinkadır. Bu Stalinin öz səsidir. Bu neçənci ilin valıdır? Bu 36-cı ildə, deməli 8-ci qurultayı qəbul edir Stalin. Bax, bu kaska mənim diqqətimi cəlb edir. Bunu nədən almışsınız? Bu nədir belə? Bunu Volqograddan almışım. Volqograddan. Bu Sovet əskərinin Volqograddan döyüşünə öləndə töküntülərim, dağılmış töküntülərin altından tapılıb. Bunu mən götürdüm orada, aldım, gətirdim. Bu da... Bu Alman, Alman zabitinin fıraşkasının nişanıdır. Mən bunu belə qoysam. Belə də dur, nədə belə bu? Hitler. Hitler. Bundan da maraqlandıq. Təşəkkür edirəm sizə. Çox sağ olun.
Hörmətli tamaşaçılar, bu axır vaxtlardır mən də belə deyim də. Bəxtimə hara gedirəm, toy çıxır, düyün çıxır. Yəqin ola bizim ayağımdakı o ruzu bərəkətdəndir. Yəqin ki, o fonda gedən musiqi səslərindən bildiniz ki, toydur. Biz elə deyim də, toyun elə bir yerinə gəlib çıxmışıq ki. Bu toy olsun, bayram olsun, həyat bir avan olsun. Toy olsun, bayram olsun, həyat bir avan olsun. Var olun. Gəlin atasını tapa bilmirəm. Salam əleyküm. Necəsiniz salam? Adınız nə idi? Məhəmməd. Oğlum Məhəmməd. Məhəmməd dayı, Allah xoşbəxt eləsin. Sağ ol, sağ ol. Siz də gəlin anas. Gəl. Oğul qız var? Yox, yox, iki dənə qızım var. Allah saxlasın ikisini də. Allah ikisinə də qismət versin. Deyir, qızı verərsən, özü oğul qazanarsan. Bəli, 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 bəli. Allah canınızı sağ eləsin. Belə deyirəm, Allah bir sərəfdən də xoşbəxtçilik arzulayırıq gəlinimizə. Sağ ol, sağ ol. Salam Ağsaqqal. Xoş gəlmisiniz. Qurban dayı. Bəli, eşidirəm. Qurban dayı, siz neçə ildir bu sənətlə məşğulsunuz? 45 il. Bu 45 ildə nə qədər toylar siz belə deyim də yola salmışsınız? Yadda qalır? Yadda qalmaz. Belə çıxır ki, bu katəxtdən nə qədər toy var hamısı sizlikdə? 90% var. Sizdən başqa da aşbaz var? Var. Var, ha? Bu qazanda açmışsınız yoxsa elə açılmıyor? Açılmıyor belə. Gəl aça. Bəh, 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 bəh. Necə baxım onun da adına? Göz verəcəm bunu, tələ göz verəcəm. Bəlkə bunun da adına baxaq, dayı. Bax. Yaxın gəl. Yaxın gəl. Ala. Köçəli be, mənim yanına gəlinə bu iki verilişi əməlli başlı köçəli. Niyə bağlıysan, dayı? Xoşuma gəl daxı lülə. Nə olar, oturum mən bağlatıyaq saqqa. Hörmət tamaşaçılar, deməli bu məclisdə bir dənə ayaqqabılı adam var, o da mənəm. Hamı mənə tərs-tərs baxır. Mən fonumda isə oğlan evi gəlib, qız evinə. Aha, gəlin də buradadır. Hanı qaynənə? Qızın anasısı sür. Yox, oğlanın. Oğlan anasıdır. Allah xoşbəxt eləsin. Allah bax bunları qoşa qarışsın, oğullu qızda olsun. Amin, amin. Adınız nə idi sizin, ana? Rəna. Rəna bəy. Belə deyim də, gəlinizi... O, atalan bir söz var, deyir, gəlin qaynənənin süpürcəsidir, hara qoydum, orada qal. Elə olacaq. Elə deyəmirik, yox, yox. Onda əksin olacaq, ha. Bir daha, mən burada qalmayım. Allah xoşbəxt eləsin bizim gəlinimizi. Təşəkkür eləyirəm, sağ olun. Hörmətli tamaşaçılar, mənim fonumda gedən rəqsləri görürsünüz. Bir rəqs var, biraz bu tərəfə gəl. Bak, katəkdə, qoylarda bu cür adət ənənə var. Görsünüz necə gözəl oynayırlar. Əgər siz də gəlib bu cür qoyların sahibi olmaq istəyirsinizsə, gəlirsiniz Balakən rayonunun katək kəndinə. Hörmətli tamaşaçılar, gəldik katək kəndində. Toy üstünə çıxdıq və toy da sizə çəkdik, göstərdik. İndi artıq hava qaralmaq üzrədir. Desə ki, hava qaralmayıb, gedək qalmağa da yer tapaq. Gedək görək qalmaq bizə neçə başa gələcək. Pərvin, belə deyək də, bizim operator fikir versin, bizdən qabaq çəkirib səhəbi. Salam, qardaş. Bax, bugün biz bu gördüyünüz yerdə qonaq qalacaq. Bu otağı bizə neçə kirə verəsin? Bizə dedik ki, qiymətlər adam başı 15 manat çıxır. İki nəfər qalacaq 30 manat səhər yeməyi içində daxil olmaqda. Məsələn, 0-dır. Deməli, adam başına 15 manat. 15 manat da biz bura veririk. Bu otağı səndən kirayə götürürük, qardaş. Hava da qaralıb. Artıq yatmaq vaxtıdır. Biz də səhərdən kəndə gəlirik. Hazır qoymuşam, hazır qoymuşam, 30 manat. Adam biri 15 manatdan. 15 manatda gəl ümumi məsrəfin üstünə. 56 manat
səhv edirəmsə 50 qəpik idi. 15 manatda üstünə gələndə eləyir 71 manat 50 qəpik. Hörmətli tamaşaçılar, 71 manat 50 qəpiklə gəlib Balakənd rayonunun Katıx kəndində rahatlıqla istirahat edə bilərsiniz. Qardaş, təşəkkür edirəm. Sizə yaxşı yol. Biz də nə edirik? Pərvin, artıq necə deyərlər? Yatmaq vaxtıdır. Söndür də bunu. Gələk söndürüm səni.